18 yanvar 2024-cü il. Yaşıldərə 4-cü məhəllə. O günkü qardan sonra qar əriyib və bir yolla bir neçə yerdə belə bağlanıb gedib gəlmək mümkündür. Yəni taksi sifarişləndə bu küçə Ağbulaq küçəsi gedir, Ağbulaq küçəsi kimi sifariş verir. Gedmək mümkündür. Su basıb hər yeri quyu yaranıb keçmək mümkündür. Buradan bir dənə keçmək üçün yer var. Burada da qaz turbasından gələk tutarsan. O da ki, hər adam keçə bilmir, yaşlılar keçə bilmir. Mən indi göstərəcəm, nəsə keçirəm. O da kim gəlib düzəltməlidir, bunu heç bilmirəm. Ya bələdiyyə düzəltməlidir, ya icra bitər, keçmək olacaq. Amma yaşlı adam, kiçik uşaqlar dərsə gedib gələ bilmirlər. Bu yolu gedmək üçün əlavə bir kilometr yol fırlanırlar. Yəni ki, yəsi tapılacaq, qarşıdan da prezident seçkisi gəlir, gəlib bu yolu bir balca abra salarlar yəqin ki.